Avtomobil sahibləri, sıradakı xəbərimiz sizin üçündür. İzləyin və faydalanın. Yanacaq xərcini azaltmaq istəyən avtomobil sahibləri. Bolkartla avtomobilinizdə yanacaq, kartınızda isə keşbəkiniz bol olacaq. Bir çoxumuz hər gün sükan arxasındayıq. Kimimiz işə, kimimiz evə tələsir. Bəlkə də hər gün yanacaq almalı oluruq. Bəs yanacaq xərclərimizi necə azalda bilərik? Əlbəttə, Bolkartla. İndi isə Bolkart debit və ya kredit kartı ilə Aspetrol yanacaq doldurma məntəqələrində ödəniş etsəniz, düz 7% keşbək qazanacaqsınız. Üstəlik keşbəkiniz dərhal balansınıza yüklənəcək. Məsələn, mən 20 manatlıq yanacaq aldım, ödənişimi isə Bolkartla etdim. 1 manat 40 qəpik keşbək geri qayıtdı. Qeyd edək ki, 7% keşbək əldə etmək üçün Aspetrol yanacaq doldurma məntəqələrində Bolkartla yalnız Bankov Bakuya aid post terminallar vasitəsilə ödəniş olunmalıdır. Daha ətraflı məlumat üçün bankın 145 məlumat mərkəzi ilə əlaqə saxlaya bilərsiniz.